Ah, əli bir nurdu yolun bənzəri olmaz. Dünya dilənib də yola müştəri olmaz. Məndən əlinin nökərinin nökəri olmaz. Kimlər əlini zikr eləyər nökəriyəm mən. And olsun əlinin canına, heydəriyəm mən. And olsun əlinin canına, heydəriyəm mən. Ruh ədəb pərvərə bax, nayib peyğəmbərə bax. Şiyyət acı sərə şəkən Xeybərə bax, Heydərə bax, Heydərə bax. Məfxər Adəmdi Əli, Naib Xatəmdi Əli. Məfxər Adəmdi Əli, Naib Xatəmdi Əli. Dolanar aləm başına, Qibləyə aləmdi Əli, Qibləyə aləmdi Əli. Adı Heydərdi, yəli Xeybərdi, var əlində Zülfəqari. Hanı xilqətdə, tayı qeyrətdə, tanı ol, dol, dol səvari. Hər sədə hər adlı pəhləvan, öpdü Əli qədəmlərin. Mərhəb olan vəqdəni məcam, öpdü Əli qədəmlərin. Heydər, Heydər, Əli, Əli, ya Heydər, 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 Əli, Əli, ya Heydər. Allaha məzhərdi Əli, canı peyğəmbərdi Əli, canının mən teşnəsiyəm, saqiyə kosərdi Əli. Canının mən teşnəsiyəm, saqiyə kosərdi Əli. Çağır ey Şiyə, ya Əli Sofi, tutay eşsər ruzigari. Salat alərzə, dilə kuffarə, ya Əli Heydər şuari. Mahdi babası gələn zaman, cəhanə eyliyər əyan. Ərş-i Xudadə yazır fəqət, Əli əmir-i müminan. Səyyid Valadi Əli, fəxr dər Zəhra adına, həmdəm Zəhradi Əli.
همدم زهرا دی علی آقانون آدی شفت زادی اولا هر بیر دیل دجاری دم محشر دم دوشهر دردم اولاجاق هیدر علی یاری بو سس گلنده مستلیر شیعنی باده جنون یا علی هیدر انک وم شیعتو کر فائزون هیدر هیدر علی علی یا هیدر Dərk eyləmək olmaz əlinin, elm-ü kəmavlin Vəsf etməyə avcizdir qələm, izz-ü cəlavlin Seyr etmək ibadətdir onun, nur-ü cəmavlin Həm nisbəti Peyğəmbər ol tut-ü məqavlin Harun ilə Musa məsəli mən demədim ki Allah dedim övladı əli, mən demədim ki Allah deyən oldu deməli, mən demədim ki, səlam, hörmətli tamaşaçılar, səlam olsun intizar əhlinə, səlam olsun vilayət aşıqlərinə, vilayət TV-nin efirindən, əhl-i beyt şairləri və şeirləri verilişindən Şöhrət Səhqanın təqdimatında bütün əhl-i beyt Qum şəhərinin gözəl əhl-i beyt məddahları, şairləri ilə birlikdə sizi salamlayıram, Qədirxum bayramındayıq, bayramımız mübarək olsun. Və verilişimizə başlayırıq ki, bizim keçən verilişlərimizdən tanıdığımız Əhl-i Beyt şairləri, Qum şəhərinin ustad şairlərindəndir və gözəl Əhl-i Beyt məddahlarıdır, ustad məddahlardır ki, onları verilişimizə dəvət eləmişik. Bu gözəl bayram günü münasibəti ilə sizin görüşlərimizə gəlmişik ki, qonaqlarımızı sizə təqdim edirəm. Mən əvvəlcə qonaqları təqdim etməmişdən qabaq bu gözəl suruda görə bizim bu Gözəl məddahlara həqiqətən təşəkkür edirəm və xüsus olaraq da bu surudun müəllifi də bu bizim yəni efirdədir, Ağay Naimidir ki, həmişə bizim qonağımız olubdur. Hər bir kəsə minnətdarlığımı bildirəm bu gözəlliyə görə. Qonaqlarımızı təqdim edirəm ki, mənlə üzbəüz əyləşən Qum şəhərinin ustad şairlərindən Ərizza Həzrəti Naimidir. Xoş gəlmişsiniz deyirəm, təşəkkür edirəm gəldiyinizə görə. Cavan məddah qardaşımız ustaddır, cavanlığına baxmayaraq əli muğanlıdır. Xoş gəlmişsiniz deyirəm, təşəkkür edirəm. Və bizim Aqsaqqal şairimiz, Qozaman şairimiz Şirullah Heydəridir ki, maşallah Qum şəhərində demək olar ki, hələ ustad kəlamının ikincisi demək olar, onun dəslən zəncanlıdır. Xoş gəlmişsən deyirəm, ağa, təşəkkür edirəm. Və Qum şəhərində nesi-nesə ustad məddahlar yetişdirmiş. Və Qum şəhərinin ustad məddahlarından həqiqətən gözəl muğam bilicisi, gözəl ədəbiyyata sahib ustad Mikail Əcəlləğa. Xoş gəlmişsiniz deyirəm, təşəkkür edirəm gəldiyinizə görə. Və mən sonda ağamız Adil Məhəmmədini, yəni ki, ustad məddahlardandır, Qum şəhərində seçilən, sayılan məddahlardandır. Hamısına xoş gəlmişsiniz deyirəm, təşəkkür edirəm gəldiklərinə görə və bayramımızı təbrik edirəm. Və sizin simavuzda bütün Əhl-i Beyt aşıqların əli sevərləri, zəhra sevərləri təbrik edirəm və Vilayət TV-yə də xüsusən, yəni öz adımdan bütün şüəranın, məddahların adından təşəkkür edirəm ki, belə bir gözəl şərait yaradıblar Əhl-i Beyt şairləri və məddahları üçün ki, mən sözümüzü çox uzatmıram, yəni bugün bayram günüdür. Belə deyək də, bu ay doğrudan bayram günüdür. Yəni, burada bayram bayrama qarşıb, mənim ağa Heydəri yadıma bir Ustad Əbülhəsən Racinin bir sözü düşdü. Burada hələ həm də bu ayda bilirsiniz ki, Qurban bayramı var. Bu da ki, Eyd-i Əkbərdir də, dadı, yəni Eyd-i Əzhadan da böyükdür. Deyir, Eyd-i Əzha günü, qəbələ dəyəşək də bunu. Eyd-i Əkbər günü yavrı özümə ram elədim, xəlqi bir bayram edir, mən iki bayram elədim. Bəh, bəh, ya Allahın ayımı, söz sənindir. Bismillahirrahmanirrahim, dilə bir söz varım, çox dilnişindir. Kəmal-i mərifətdir, əsli dindir.
vilayət əhlinə eyni yəqindi. Əgərçi həzmə əqyara çətindi. Fəqəd Heydər əmir əl-müminindi. Mən də salam ərz eləyərək tamam tamaşaçılar, əziz, dünyanın hər yerindən bu verilişi izləyənlər, vilayət aşıqları, əhl-i beyt aşıqları, Əli əleyhissəlamın dostlarına salam ərz eləyərək. Xidmətlər üzr olacaq inşallah yoldaşlarım. Suruddan, şehirdən, mədiyədən amad eliblər. Ay, heydəri, buzul var, usta şöhrət özü. Xidmət uzun olacaq. Ya Allah, səndən bir şey istəyirik, bəli. Səhər, mən bir dənə şeir oxuyum. Elə Allahın bu böyük bayramının haqqında. Bizim İslamda neçə dənə bayramımız olub? 5 dənə, 4 dənə, 5 dənə bayramımız var. Onların heç birinə Allah buyurmayıb ki, mənim böyük bayramım budur. Amma Qədir bayramını buyurub ki, bu... Mənim ən böyük bayramımdır. Eydullahil Əkbər. Ya Allah. Bəli. Məşam-ı can bugün ətri vilayətdən müəttərdir. Dili uşşaq ənvar təvəllədən münəvvərdir. Yetibdi hicdəh zilhəccə eyd izzəti heydər. Ürəklərdə vilayət şuuri dərya misli qeynərdir. Qurub da aşıqan hər bəzmidə cəşni qədiriyyə, Əliyyəl mürtəzə adı hamı dillərdə əzbərdi. Amandı, amandı cami eşqün hazir eylə, qafil eyləşmə. Bugün sağiyyi bəzmi aşıqan sağiyyi qovsər. Qoşar əhli vilayət səssəsə, bir ya Əli səslər. Hərasan çün bu addan düşmənəni, kinə pərvərdi. Əgər qəlbində vardı hubbi heydər, sakit eyləşmə. Gərək aləm bilə dillərdə bağı eşqi heydərdi. Qədirin bayramın şi əgərək çox mühtərəm dustun, Qədir ayinəyi şəxsiyyəti mulayı qəmbərdi. Qədir ekbal din etmam nimət, lütfi yazdandı, qədir eydi təşəyyü yox ki, eydullahu əkbərdi. Bir beytdə bundan deyim, saxlayacağım, bunu yaxçıları yerində oxuyam. İnşallah yoldaşlarım idama versinlər. Müəzzəf oldu Peyğəmbər edə iblağı vəhyurda ki, dərqah ilahidən bu bərnamə müqərrərdi, gəlib, Əl-yəvmü əkməltu ləkum dinukum Allahdan və ətməmtu əleykum ni'məti zeylində zivərdir. Məstanə könül məstid üçün nam-i Əlidən, ağa Heydəri. Məstanə könül üçün məstid, məstanə könül məstid üçün nam-i Əlidən avram olur zümzümeyi nam-i Əlidən. Məstanə könül məstid üçün cam-i Əlidən Aram olur zəmzəmeyi nam-i Əlidən ta bağladı mehram-i təvafi hərəmi eşq. Ta bağladı mehram-i təvafi hərəmi eşq. Dil qoymadı ruhum çıxa ehram-i Əlidən. Dil qoymadı ruhum çıxa ehram-i Əlidən. Əliyun hubbuhul cənnə. Cənan qulzar-ı heydərdi. Cənan-ı kəbədən bərtər, dər-ı dərban-ı heydərdi. Əslən fələk bimar-ı heydərdi. Fələk bimar-ı heydərdi, mələk zəvvar-ı heydərdi. Əmir-əl-müminindir, peyəmbər yar-ı heydərdi. Əli Qur'an-ı natiqdi, kəlamullah-ı əzəmdi, əsatid. Əli dəryayı qeyrətdi, qabaqda səddi mühkəmdi. Sözü sərməşq-ı adəmdi, əmir-i mülk-i aləmdi. Kif elə, ustaş şöhrət? Əlisiz əqlilər kəmdi, əlisiz eşq bərhəmdi. Əslən Əli, Əlisiz eşq bərhəmdir, naimi bax kif ilə. Əlisiz cənnətul əla cəhənnəmdir. Məhəbbət olmasa dildə,
cəhənnəm nar heydərdi, mələk bimar heydərdi, fələk zəvvar heydərdi. Axırın bəndimi deyim, Əli İsa'ya dəm verdi. Əli İsa'ya dəm verdi. Gəzür hər yanda sərzində, olubdu şəhr Yəsribdə, bu Mevlaya pənahəndə. Olubdu şəhr Yəsribdə, bu Mevlaya pənahəndə, soruş məndən deyim kimdir? Baba, onlar cüyəndə, yavbəndə, Əlidir hökmüran daim, inan ey nəsli ayəndə. Bu zikri ismi əzəmdir, oxu dildən qalıy məndə, xoş olsun havlinə hər kəs, dil o dildar heydərdir, fələk bimar heydərdir, mələk zəvvar heydərdir. Sahaya bax, ki məthi kəmali vəli deyə, məracidə, məracidə bu sirri onur cəli deyə, gördüm tələ ilə yazılıb müncəli deyər. Eşittim Əli adın, gördüm vuranda həlqəyi dər, ya Əli deyər. Yoxdur Əli tək kimsə olav elmidən avcav, ərşin yolunu fərşidən əlav bilir ol şah. Allah özü oldu Əlinin şəninə məddah. Təqvavlilər içirə Əlidir ki, dedi Allah, təqvavlilərin ən gözəli mən demədim ki, Allah dedi Mövladı Əli, mən demədim ki, Allah deyən oldu deməli. Bu gecəm şah-ı velayət Peyğəmbərə oldu vəzir. Vadiye xumda bu gecə şah-ı velayət Peyğəmbərə oldu vəzir. Mir ərəb fəxr əcəm Mawlal məvali ol şəhri yar ebi nəzir. Mawla ya Ali, Mawla ya Ali, Mawla ya Ali, həm kub və zəhrə qeyrətə dərya ya Ali. Mawla ya Ali, Mawla ya Ali, Mawlaya Ali, həm kub-i zəhrə qeyrətə dərya ya Ali. Ta Allah Allahlıq edir, hər iki aləm tənha budur şiə sözü. Naibdi Tahaya Ali,
bir fəslo bir haq Naibdi Taha-ya Ali Bir fəslo bir haq Çıxsın vəhabilər gözün Mola-ya Ali Mola-ya Ali Mola-ya Ali Həm qov zəhrə Qeyrətə dəryə-ya Ali Mola-ya Ali Mola-ya Ali Mola-ya Ali Həm qov zəhrə Qeyrətə dəryə-ya Ali Aman, aman Si dava gelmez ağam ağam ay aman ay ay Molan canım olsu dava gelmez Bülbül pozgun bava gelmez ay aman ay aman ay aman ay Dünya boyama gelse senin kim yama gelmez ayımın aman ay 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 bülbül çəmənnən ayrılmaz ayımın arzular məndən ayrılmaz Ruhim bədəndən ayrılsa, ürəkim səndən ayrılmaz. Mola-ya Ali, Mola-ya Ali, Mola-ya Ali, həm qov zəhrə, qeyrətə dəryə-ya Ali. Mola-ya Ali. Bir əmrə məmurəm, kəmal dinə vacibdir. Risalət gər mədar olsa, bu əmr İslamə mehvərdir. Bugün əmr xuda ilə sizə bir yol nişan verirəm, gedə hər kimsə bu yoldan yəqin əbd-i müzəffərdir. Qədir xutbəsinin usta çörət tərcümanı ki, Həzrət Peyğəmbər buyurub ki, bu xutbəni Hazirlər qayiblərə, atalar balalara, nəsillər bir-birinə intiqal versinlər. Ona cəhət bu şeirdən. Sizə bir şəxsi göstərirəm. Həbib-i zat-ı yektadi, vücud-i əqdəsi başdan başa Allah-ı məzhərdir. Sizə bir şəxsi göstərirəm, onun imanı kamildir. Sizə bir şəxsi göstərirəm, onun imanı kamildir. Xuda xəlq etməyib, bari onun mislində bir fərdi. Sizə bir şəxsi göstərirəm, vəsiyyimdir, vəzirimdir. Mənə hər yerdə yavərdir, mənə eyni bərədərdir. Sizə bir şəxsi göstərirəm, onun var 11 oğladı. Həsən əvvəl, Hüseyn dovvum, İmam-ı Məhdi axərdir. Sizə bir şəxsi göstərirəm, Cəmalı aydan aydındır, həm ay, həm gün onun bəlkə niqahində müzəxxərdir. Sizə bir şəxsi göstərirəm, məqamı qurb-i əladə, onun bir tar-i muyi min bir dünyaya bərabərdir. Sizə bir şəxsi göstərirəm, ulum-i dəhrə daradi, əgər mən şəhr-i ilm olsam, o şəhr-i ilm üçün dərdi. Sizə bir şəxsi göstərirəm, adı hər yerdə gəlsəydi, onun xovfu hərasindən ədunin cismi titrərdi. Sizə bir şəxsi göstərirəm, coşar dəryadı qeyrətdə, görübsüz tekşəkən şiirin, yarar səhv bəski səhvdərdi. Nəziri yox şəhamətdə, misali yox şücaətdə, girəndə ərsəyə cəngə, deyərsən zeyrəmi nərdi. Dört beş beytinən, sizə bir şəxsi göstərirəm, Allah-u Ekber coşar deryadı qeyrətdə, görübsüz çəksə şəmşirin yarar səhv, bəs ki səhvdərdi, liyaqət var o mevlada, əmir-əl-müminin olsun. Liyaqət var o mevlada, əmir-əl-müminin olsun, xəlifə olmağa şayistə əl-həd,
bu dilavərdi. O qədr vəsf edib həzrət cəlalindən, kəmalindən hamı muştaq olub görsün o muğla hansı sərvərdi. İşarə eylədi taha olub hazır kənarində əlindən tutdu qalxızdı. Hamı hüccaca göstərdi cəmaət boylanır baxsın. Cəmaət boylanır baxsın görə o məhcəbin kimdi, belə sahib fəzaildi, belə mərdi müvəqqərdi bu beytinə, görən səsləndi eşq olsun. Maşallah. Görən səsləndi eşq olsun, o sultan-ı sərəfrazə, Əliyyəl-Murtəzə, şiir-i xuda, fəttah-ı xeybər. Deyir ki, kimdir əli tək göstərə xil, kimdir əli tək göstərə xəndəkdə şücaət, ağa Heydər. Kimdir əli tək göstərə xəndəkdə şücaət, gərsək edələr taət üçün cümləyi xilqət, taruzi qiyamət edələr səcdə və taət, əfzəldir o taətdən onun vurduğu zərbət. Maşallah. İslamın əlidir təməli, mən demədim ki. Allah dedim övladı əli. Mən demədim ki. Can, can. Nur-i eşq ilə dil müncəlidir. Nur-i eşq ilə dil müncəlidir. Zikr-i eşqim mənim ya Əlidir. Zikr-i eşqim mənim ya Əlidir. Şiiye rəhbər, aşıqlərə dilbər, aləmlərə sərvər, heydərdi, heydər. Hüccət-i davər, məhbub-i peyğəmbər, həq dininə yavər, heydərdi, heydər. Şükür olar ahim, həqdür məsirim, olmuş aləmdə heydər əmirim. Bir də, bir də. Şükür olar ahim, həqdür məsirim, olmuş aləmdə heydər əmirim. Ali Mola, Ali Mola, Ali Mola, Ali Mola, Ali Mola. Agah olsun hami eyyuhannas, hüccət-i haqdi bu əşcə onnas. Agah olsun hami eyyuhannas, hüccət-i haqdi bu əşcə onnas. Səyyid valə, sərdar bi həmtə, həycadə bi pərvə, heydərdi, heydər. Dilbər Zəhra, qeyrətdə çün dərya, yari kəri taha, heydərdi, heydər. Hər kimə taha, yar o vəlidir, indi moğlası, moğla əlidir. Bir də dilvə qurban. Hər kimə taha, yar o vəlidir, indi moğlası, moğla Ali Mola, Ali Mola.
məni dilə gətdilər usta şöhrət. Ya Allah, ya Allah. İtaət Həzrəti Heydərdən əmr vacibdir. İtaət Həzrəti Heydərdən əmr vacibdir. Əli bi qolu nəbi məzhərul əcaibdir. Əli bi qolu nəbi məzhərul əcaibdir. Ustad şöhrət. Mən şeirin görürəm ki, vəznin əvəz elədim. Ustad Naimə sizdən özü xəd verdi. Əli bi qolu nəbi məzhərul əcaibdir. Xudayi mərəkəyi qalib un bi qalibdir. Çıraq bəndigi leylətur rəqaibdir. Əli, Əli deyirəm. Sərnivişdim Heydərdir. Baba, behişti neyini yürəm mən? Behişdim Heydərdir. Əli, Əli deyirəm, sərnivişdim Heydərdir, behiştin eyni yürəm mən, behiştim Heydərdir, əmirimin göz açandan əsir teşnəsiyəm. Əmirimin göz açandan əsir teşnəsiyəm. Bəh, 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 yazın ürəkdə və mən nəsir teşnəsiyəm. Kəvir teşnəsi olsa, kəvir teşnəsiyəm. Ələl cunun əmirəm, baba, qədir teşnəsiyəm. Ələl cunun qədirəm, əmir teşnəsiyəm. Qədir dəştinin, ey dil, həlak hacısiyəm. O qəhrəman ağamın siqnəçak hacısiyəm. Bir bənd icazə versəz deyim, Əli adın çağıran ləbdən aftab yağır. Əli adın çağıran. Əli adın çağıran ləbdən aftab yağır. Odur mənim qələmimdən gülü gülab yağır. Odur mənim qələmimdən gülü gülab yağır. Yerin qucağınə göydən baba şərab nab yağır. Yerin qucağı nə göydən şərab nab yağır, qəzəl qəsidə yağır. Bəh, bəh, usta şöhrət, bilmirəm nə nütbəsi verəcən. Qəzəl qəsidə yağır, dalbadal kitab yağır. Əlinin adı gəlir, məclisə sitarə yağır. Çəməndə güllərin üstə baxın, hezarə yağır. Çəməndə güllərin üstə baxın, hezarə yağır. Sərvərə bax, sərvərə bax, sərvərə. Bəh, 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 bəh. Rəhbərə bax, rəhbərə bax, rəhbərə. Dilbərə bax, dilbərə bax, dilbərə. Can nəbi naib peyğəmbərə. Heydərə bax, heydərə bax, heydərə. Bəh, bəh, bəh. Burcu şərafətdə Əli mahidir, mülk-i imamətdə. Əli şahidir, sahib izz o, şərəf o cahidir. Əşhədu ənə vəliyullahidir. Əşhədu ənə vəliyullahidir. Bavərə bax, bavərə bax, bavərə. Heydərə bax, heydərə bax, heydərə. Ki mən bundan usta şöhrət. Nur-i cəhantab Əlidir Əli. Qiblə və mihrab Əlidir Əli. Aləmə ərbab Əlidir Əli. Gövhər nayab Əlidir, Əli. Qovhərə bax, qovhərə bax, qovhərə. Heydərə bax, heydərə bax, heydərə. Tək yaranıb dəhridə Mola fəqət. Şəninə agahidi taha fəqət. Bir də xud həzrət yəktə fəqət. Həmsər o həmkofudu zəhrə fəqət. Qovsərə bax, qovsərə bax, qovsərə. Heydərə bax, heydərə bax, heydərə. شاهدیم بس نوکری وار عرش ساتان شهبری وار وجه ملک منظری وار طلعت افسونگری وار اوده اونون دلبری وار Heydərə bax, heydərə bax, heydərə bax.
Rəsul aşiqiyəm, Çül vilayətin aşiqiyəm. Sadətül aşiqiyəm, Çül vilayətin aşiqiyəm. Əli imamimdir mənim, mən imamətin aşiqiyəm. Əli, Əli canəm Əli, ya Əli. Sən Əli, kərəmdə dərya sən Əli, tacdar təqva sən Əli, Səfayı beyti əzəli, həmsər zəhra sən Əli, Əli, Əli canəm Əli, ya Əli. Həsən sənlən olub, ay Hüseyn, Hüseyn sənlən olub. Həsən, Həsən sənlən olub, ay Hüseyn, Hüseyn sənlən olub. Bəlağətin Zeynəb alıb, sahibi soxan sənlən olub. Bura bax. Başındakı ya səfəda, ay adında ehsas səfəda. Bağındakı ya səfəda, ay adında ehsas səfəda. Ələm vuran naməcran, şanlı oğlun Əbbas səfəda. Əli, Əli canəm Əli, ya Əli, Əli canəm Əli, Əli, Əli canəm Əli, ya Əli, Əli canəm Əli. Gözəl adındı bizəm, Məşəli sirat-i şah. Yəqinimizdir bu söz, şahidim olan Allah. Sida bülənd edərəm, ta bilə zəminə, zaman əqul əşhədu ənə Əli vəliyullah. Yarım qalar sözüm desəm onun evi şahanədir. Hə. Yanında şahların sarayları tamam həsanədir. Həsanədir. Bəh, bəh, bəh. Bu şahnə şahdır, ey xuda, bu xanə ahnə xanədir. Həqiqətə işarədir, vilayətə nişanədir. Nədir? Deyəm ki, aşıqanədir, deyəm ki, arifanədir. Nə aşıqı, nə arifi, fədanədir, fənanədir. Nədir? Yeganədir, yeganədir. Yeganədir, yeganədir. Sənin üçün ismi zikridir, mənim üçün təranədir. Təraniyə bəhanə yox, bəhanəsiz bəhanədir. Əli, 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 Əli. İnan Allaha ki, mən heç bilmədim bu verilişin vaxtı, demək olar ki, hardan gəldi, hardan başladı, hardan bitdi. Demək olar ki, biz verilişin sonuna yaxınlaşırıq. Mən bir bənd də belə bir kiçik şeir deyəcəm. Ondan sonra bu bizim məddahlardan, əgər sizin bir başqa bir şeiriniz varsa, bir kiçik şeir dinləyərik.
Yoxsa bizim məddahlarımız bu belə başlanğıcda yaratdığı bir gözəllik kimi bir, onlardan sonda da bir dənə elə bir gözəl bir surud istəyərdik. İnşallah verilişimizi də onunla bitirərdik ki, deyir ki, geyindirib fəzayə əqlə ruhi eşq üçün xuda. Geyindirib libası elmi ruhi eşqə üçün xuda. Geyindirib libası elmi ruhi eşqə üçün xuda. Bu ruhu cəhli aləmə müəllim eylədi. O da geyindirib libası elmi ruhi eşqə üçün xuda. Bu ruhu cəhli aləmə müəllim eylədi. O da bu aləmə gələndə qıldı böylə bir nida. Ənə mədinətul elm huvəl əliyyü babuha. Ənə mədinətul elm huvəl əliyyü babuha. Bu şəhri elm o aləmə dönüb gedəndə muntaha. Bu şəhri 8 hissəyə bölər Xudayi Kibriya, ki hər biri behiş dadında bir şəhərdir, Furziya. Girib həmin şəhərləri dolaşmaq istəsən, ağa, hər hansı bir qapını döysən, ol qapı edərsə da, Əli, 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 Əli. Ya Allah, ağa Naimi, səndən bir şeir var. Ya Əli, qəstim budur səndən yazım, qəlbimi nurali eylə, mətləbi roşən yazım. Acizəm mədhündə sən inşa elə ta, mən yazım. Mən yazım. Bir nəzər qılsın əgər qovhərdə nab olam, ağa. Zərrəyəm, amma tapıb o caftab olam, ağa. Ki bən bundan, sən o sərvər, sən məqam-ı qurb-ı əv ədnadəsən. Məzhər-i xəllaq-ı yektasən, ki bu dünyadəsən. Dərk edəm, məz əqlilər, nə rütbəyi valadəsən, mə səva mülkündə şahsan, şahlıq eylərsən, Əli. Var yeri yeksər, bəni Adəm dolansın başı və, ərşu fərşu nuh fələk hər dəm dolansın başı və. Usta şora deyir, Kəbədür zayişgəhün, aləm dolansın başı və. Kəbədür zayişgəhün, aləm dolansın başı və. Kəbə və zəmzəm səni aləmlərə mehvər bilər, dözməsə ölsün həsəddən, bir həyabə ha bilər. Usta şora, mən qorxuram sonradan sən məni danlayasan. Mən ilə Azərbaycan dilində, bir-iki cümlə ərz eləyim, o inşallah ustadlardan istifadə eləyək. Qədir bayramınız mübarək olsun. Saxlayanız həyi təbarək olsun. Qələm dümdüqündən qəzəl tökülür. Qələm dümdüqündən qəzəl tökülür. Arının şanından əsəl tökülür. Gəlin xum çölünə, Cəlallı göydən, gəlin xum çölünə, cəlallı göydən, bir əl göyə qalxır, bir əl göyə qalxır, min əl tökülür. Bir əl göyə qalxır, min əl tökülür. Baba, quzayda gül bitib, güneydə tikan. Quzayda gül bitər, güneydə tikan. Bir evdə mələk var, bir evdə ilan. İslamın ələmi ağam Əlidir. Vilayətsiz İslam, vilayətsiz İslam yalandır. Yalan. Axırım bəndim. Vilayəti sövən dil çirkin olmaz. Vilayəti sövən dil. Sevən. Sevən dil çirkin olmaz. Vilayəti sevən dil çirkin olmaz. Müsəlman ki Moğlaya bədbin olmaz. Bəh-bəh. Uçadın qoyub müsəlman, iddia elir, nəmaz qılıram, Kəbiyə gedirəm, cəhada şirkət edirəm öz dilimiz. Vilayəti gəlir, eləmir etsin. Müsəlman ki, Moğlaya bədbin olmaz, vilayət olmasa bəradəri mən, İslam dərdə dəyməz, dinlən din olmaz. İslam dərdə dəyməz, bu da görənlərin hamısının sağlığına. İslam dərdə dəyməz. Mən bütün hər bir kəsə həqiqətən təşəkkür edirəm, bu gözəl bayramımızı təbrik edirəm və minnətdaram. Artıq bizim demək olar ki, verilişimiz sona yaxınlaşır.
İnşallah gələn verilişlərdə də sizin xidmətlərinizdən istifadə edəcəyik. Söz məddahlarımızındır. İnşallah. Ya Allah. Şəhəm mülke velaya mola, şəhəm mülke velaya mola, məhə oc səmaya mola, hamıya sərvər yola. Bəli, dəyərli izləyicilər, verilişimizin sonuna yaxınlaşdıq. Demək olar ki, Qədirxum bayramındayıq. Vilayət TV-nin efirində Əhl-i Beyt şairləri və şeirləri verilişindən sizinlə sağollaşmaq üzrəyik. Bayramımız mübarək olsun. Bizdən ayrılmayın. Sağ olun. Allah amanında. Dəriyəm, hey dəriyəm, mən hey dəriyəm. Ey la fətə illa Əli, zibəndəyə viqarın. Əli Mola, ya Əli Mola, ya Əli Mola, ya Heydər. Ya Əli Mola, ya Əli Mola, ya Əli Mola, ya Heydər. Nəsi ki can var bu təndə, neçə ki can var bu təndə, var Əlinin eşqi məndə, var Əlinin eşqi məndə. Diyərəm hər an ya Heydər, sənə can qurban ya Heydər. Ya Vəli İslam o Qur'an, qibləyə iman ya Heydər. Şah-ı Vilalün Nurkəriyəm, Heydəriyəm mən Heydəriyəm. Eşq eylərəm bu mətləbə, qofdar Mustafa-di. Mən hər kimə Mola idim, Molası Murtəzadi. Ya Əli Mola, ya Heydər, ya Əli Mola, ya Heydər, ya Əli Mola, ya Əli Mola, ya Əli Mola, ya Heydər. Hüccət-i Həq şir-i Yəzdan, nur-i şərəf şah-i mərdan. Hüccət-i Həq şir-i Yəzdan, nur-i şərəf şah-i mərdan. Qeyrəti dəryadi dərya, izzəti valadi vala. Fəxr edər yüksər cəhanə, həmsəri zəhradi zəhra. İşqə qəsəm sovdagəriyəm, Heydəriyəm mən Heydəriyəm. İşqə qəsəm sovdagəriyəm, Heydəriyəm mən Heydəriyəm. Ali Yahuda cəhdilər, şir-i xuda deyidər. Mərhəb yıxar əmrüldürər, xeybər quşa deyidər. Ya Əli Mola, ya Heydər, ya Əli Mola, ya Heydər. Ya Əli Mola, ya Əli Mola, ya Əli Mola, ya Heydər. Ya Əli, ya Əli, can Əli, ya Əli, ya Əli, ya Əli, can Əli, ya Əli, ya Əli, ya Əli, can Əli, ya Əli, ya Əli, ya Əli, can Əli. Kimlər Əliyə ziddi savab dəftəri olmaz. Vallah Əli bir nurdu, onun bənzəri olmaz. Dünya dilənibdə yola müştəri olmaz. Məndən Əlinin nökərinin nökəri olmaz. Kimlər Əlini zikr eləyər nökəriyəm mən. And olsun Əlinin canına, Heydəriyəm mən. And olsun Əlinin canına, Heydəriyəm mən.